çıxan insanlar bir ərazidən, bir ölkədən digərinə səfər edərkən müxtəlif vasitələrdən istifadə ediblər. Atla, arabayla, hətta çay və dəniz vasitəsilə. Dəniz sözünü xüsusi vurğulamağım əbəs deyil. Xəzər dəniz nəqliyyatının tarixi eramızdan əvvəl 6-4-cü minilliklərə gedib çıxır. Hələ o zamanlarda insan dənizi öyrənmək və ondan səmərəli istifadə etməyə ehtiyac olduğunu dərk edib. İlk dəniz nəqliyyatı vasitəsi küləklərlə idarə olunan qayıqlar olub. Ötən əsrlərdə dəniz nəqliyyatı cənub bölgəsində də çox aktiv olub. Bölgə İpək yolu üzərində yerləşdiyi üçün həm ticarət əlaqələrində, həm də sərnişinlərin daşınmasında böyük üstünlükləri olub. Lənkəranlı indiki liman şəhərində o vaxtlar Portiliç adlanan qəsəbəsində də dəniz limanı mövcud olub. Gəmilər vasitəsilə sərnişin habelə bölgənin rayonlarını xalq təsərrüfatı malları ilə təmin etmək üçün yük daşınarmış. Paraxodlar burada yanalardılar. Bu sahilin uzanasına 80 metrdən çox, 5 metrə hündürlüyündə, 10 metrədən çox enliliyində körpü düzəldilmişdi. Bu limanın əsas məqsədi xalq təsərrüfatı yüklərinin cənub bölgəsində daşınması və oradan rayonlara paylanması məqsədi ilə tikilmişdi. Eyni zamanda sərnişin daşınması üçün də paraxodlar ayrılmışdı. Eləcə də şimal bölgəsində də 16-cı əsrdən başlayaraq dəniz yolu böyük strateji əhəmiyyət daşıyıb. O dövrdə Xaçmaz Niyazabad adlanıb. Niyazabad limanı Azərbaycan və digər Xəzəryanı ölkələr arasında mühüm rol oynayıb. Bölgədən şimal ölkələrinə ipək, sənətkarlıq məmulatları ixrac edilib. Hazırda ölkəmizdə su dəniz nəqliyyatı yük daşımada ən çox istifadə olunan və ən ucuz, ən sərfəli nəqliyyat vasitəsi sayılır. Amma təəssüf ki, bugün su nəqliyyatının inkişafı üçün kifayət qədər resurslarımız olsa da, mövcud potensialdan tam istifadə olunmur. Xüsusilə bu nəqliyyat növünə şimal və cənub rayonlarında günümüzdə də böyük ehtiyac var. Belə ki, Astara gömrük keçid məntəqəsindən İrana və Qusar rayonunun Samur gömrük keçid məntəqəsindən isə Rusiya tərəfə gün ərzində 200-dən çox avtomobil qarşı tərəfə buraxılır. Yük maşınlarının yaratdığı növbə nəticəsində minik maşınları da saatlarla növbə gözləməli olur. Sakinlər hesab edir ki, dəniz vasitəsi ilə gediş-gəliş yaradılsa, yük daşımaların bir hissəsi dənizə yönəldilsə, onların da işi asanlaşacaq, saatlarla vaxt itkisinin qarşısı alınacaq. Orada nə qədər maşın oturetdi, burada belə gəlib oturetdən dayanırıq, su yolundan da çox qəşəng əhli olar. Mən vobşim gəmini istifadə eləməmişik. Hələ olsa daha da yaxşı olardı. Azərbaycana yeganə çay gəmiçiliyi yolu isə Kür hesab edilir. Əvvəllər Xəzər dənizindən Kür çayı vasitəsilə Tiflis şəhərinə qədər gəmi ilə getmək imkanı vardısa, hazırda çay üzərində su elektrik stansiyalarının inşasından sonra bu mümkün deyil. Amma Yevlaxdan Neftçalaya, Xəzər dənizinə dək və Qazaxdan başlamış Mingəçevir su hövzəsinə dək yük və sərnişin daşımaları reallaşdırmaq mümkündür. Su və dəniz nəqliyyatının sözü gedən bölgələrdə bərpası turizmin inkişafına da böyük töhfələr verə bilər. Yəni Kür çayının sahilində böyük meşə zolaqları var. Sahildənin yerləşən meşənin, dağlıq ərazilərin florası ilə, faunası ilə tanış olmaq üçün yəni çox gözəl əlverişli imkanlar var. Sərnişin daşımada belə bir imkan olsa, qeyri-şərtsiz sərnişinlə gəmi çəkəcək. Çünki gəmi ilə gəlməyin deyək ki, başqa bir ləzzəti var. Dəniz nəqliyyatı bərpa olunsa, bu həm İran İslam Respublikasından daha çox turistin cəlb olmasına, eyni zamanda Rusiyadan daha çox turistin cəlb olunmasına xidmət edəcək. Lənkəranın Vel və Siyavər kəndlərinə aid olan bu ərazidə 2003-cü ildən dəniz limanının tikintisinə başlanıldı. Yük və sərnişin daşımaları üçün nəzərdə tutulmuş bu limanın tikintisi nədənsə yarımçıq qaldı. 12 il, 13 il bundan əvvəl cəhd olundu. Hətta mən qeyd edim ki, bir gəmi də, yəni nəqliyyat gəmisi də alınıb gəlindi. Amma müəyyən səbəblərdən həmin layihə dayandırıldı və onun inkişafı olmadı. Bu layihə olmasın, digər layihə olsun dənizlə bağlı. Lənkəranə məsələn, Nənimanabad qəsəbəsi var. Bir yarımada kimi bir yerdir. Yəni, məsələn, orada dəniz nəqliyyatı istifadə olunsa, çox maraqlı turizm, rekreasiya zonası yaratmaq olar. Dəniz nəqliyyatının yaradılması Lənkərana, habelə cənub bölgəsinə gələn turistlərin 30-40% artmasına imkan verəcək. Çay və dəniz nəqliyyatının sadalanan üstünlükləri verə biləcəyi xeyir onu deməyə əsas verir ki, bölgələrdə də bu sahənin inkişafı üçün yeni layihələrin hazırlanmasına, investorların cəlb olunmasına, bir sözlə bu işə maraq göstərməyə və xüsusi diqqət ayırmağa dəyər.